Herkəsə salam. Gəlin görək, cəmi 3 qaydanı tətbiq etməklə cümlədə modal fiilləri necə tapmaq olar? Əvvəlcə gəlin həmin o 3 qayda ilə tanış olaq, daha sonra toplu testindən suallara baxarıq. Birinci qayda. Need modal fiil haqqında danışaq. Can, may, must, should və yaxud da ought to bu modal fiillərə baxmırıq, çünki onlar yalnız və yalnız modal fiillərdir. İkili xarakter daşıyan modal fiilimiz bizim need və have to-dur. Need və have to təkcə modal fiil deyil, həm də əsas fiil kimi də işlənə bilərlər. Ona görə əsas diqqətimizi ayıraq need və have to-ya. Birinci qayda. Əgər siz need fiilini görsəz, diqqət yetirin ki, need-in inkarı özü ilə düzəlsin. Yəni, don't, didn't və doesn't vasitəsilə düzəlməsin, needn't olmalıdır. İkinci qayda, need-in sualı özü ilə düzəlməlidir, yəni need mübtələdən önə keçməli, cümlənin əvvəlinə gəlməlidir. Əgər need-in sualı do, did, does vasitəsilə düzəlibsə, need modal fiil deyil. Deməli, birinci qaydanı yekunlaşdıraq. Cümlələrdə need-ə rast gəlsək, diqqət yetirməliyik ki, need-in sualı inkarı özü ilə düzəlsin, do, did, does vasitəsilə düzəlməsin. Bu bir. Növbəti qaydamız have to ilə bağlıdır. Sadəcə baxın ki, cümlədə have to, has to, had to bitişik gəlsin, parçalanmasın, ayrılmasın. Məsələn, baxın, A variantında we have to go, biz getməliyik, have və to yanaşı gəlib. Deməli, bu düzdür. İkincidə, I have a lot of work to do. Etməli çox işim var. Have-lə to ayrılıbdır. Deməli, ikinci cümlədə have to modal fiil deyil. Okay, bu üç qaydayı əsas tutaraq gedək testimizə baxaq. Birinci testdə had to yanaşı gəlibdir, deməli modaldır. İkidə have to parçalanıb, modal fiil deyil. Üçdə had to parçalanıb, modal deyil. Dörddə had to yanaşıdır, modaldır. Doğru cavab 1 və 4. İkidə had və to ayrılıbdır, modal fiil deyil. İkidə had to yanaşı gəlib. Düzdür, modal fiildir. 3-də yanaşı gəlib, modal fiildir. 4-də have to parçalanıb, modal fiil deyil. Cavab 2-3. 3-də has to ayrılıbdır, modal fiil deyil. 2-də had to yanaşı gəlib, düzdür. 3-də parçalanıb, səhvdir. 4-də yanaşı gəlib, düzdür. 5-də yanaşı gəlib, düzdür. 2-4-5. Dördüncü testdə had to ayrılıbdır, modal fiil deyil. 2-də yanaşı gəlib, düzdür. 3-də ayrılıbdır, səhvdir. 4-də yanaşı gəlib, düzdür. 5-də yanaşı gəlib, düzdür. 1 4 5. 2 4 5. Sorry. 5-də have yanında to-su yoxdur, modal fiil deyil. 2-də have to yanaşı gəlib, düzdür. 3-də have-in to-su yoxdur, səhvdir. 4-də need-in inkarı özü ilə düzəlib, düzdür. 2, 4. 6-da have to yanaşı gəlib, düzdür. İkincisində have-in yanında to yoxdur, səhvdir. 3-də have to ayrılıb, səhvdir. 4-də need-in't inkarı özü ilə düzəlib, düzdür. 1, 4. 7-ci test. Have to yanaşı gəlib, düzdür. 2-də have to ayrılıb, səhvdir. 3-də need-in inkarı özü ilə düzəlib, düzdür. 4-də haven't to-su yoxdur, səhvdir. 1-3. 8-də have-in yanında to yoxdur, səhvdir. Eləcə də ikincisində have-in to-su yoxdur, səhvdir. 3-də need-in inkarı özü ilə düzəlib, düzdür. 4-də have to yanaşı gəlib, düzdür. 3-4. 9-da have to-dan ayrılıb, səhvdir. 2-də need-in inkarı özü ilə düzəlib, düzdür. 3-də had to ayrılıb, səhvdir. Səhvdir deyərkən, yəni modal fiil deyil. 4-də isə have to yanaşı gəlib, modal fiildir. 2-4 düzdür.
Üçüncü də needn't. İnkarı özü ilə düzəlib. Düzdür. Have to ayrılıb. Səhvdir. Had to ayrılıb. Səhvdir. Have to yanaşı gəlib. Düzdür. 1-4. 11-də have to ayrılıb. Səhvdir. Needn't. İnkarı özü ilə düzəlib. Düzdür. Had to ayrılıb. Səhvdir. Have to yanaşı gəlib. Düzdür. 2-4. 12-də have to ayrılıb. Səhvdir. 2-də needn't. İnkarı özü ilə düzəlib. Düzdür. Had to ayrılıb. Səhvdir. Have to yanaşı gəlib. Düzdür. 2-4. 13-də have to ayrılıb. Səhvdir. Needn't. İnkarı özü ilə düzəlib. Düzdür. Has to ayrılıb. Səhvdir. Have to yanaşı gəlib. Düzdür. 2-4. Hamısı eyni qayda gedir. Bu şəkildə gedir. 14. Has to ayrılıb. Səhvdir. Needn't sualı və inkarı özlə düzəlirsə düzdür. Modaldır. 3-də have to ayrılıbsa səhvdir. 4-də have to yanaşı gəlib. Düzdür. 2-4. 15-də had to ayrılıb. Səhvdir. 2-də have to ayrılıb. Səhvdir. 3-də can həmişə modal feildir. Ona ikili xüsusiyyəti yoxdur. 4-də have to yanaşı gəlib modaldır. 5-də hasn't yoxdursa modal deyil. 3 və 4. 16-da bizim modal fiilimiz could-dur. O ikili xüsusiyyətə malik deyil. Could həmişə modaldır. Ona görə düzdür. 2-də hadn't had ilə to ayrılıb araya not girib. Olmadı. 3-də have to yanaşı gəlib düzdür. 4-də had to ayrılıb səhvdir. Doğru cavab 1-3. 17-də had to yanaşı gəlib düzdür. 2-də hadn't to had ilə to parçalanıb araya not giribsə səhvdir. 3-də have to ayrılıb səhvdir. 4-də had to yanaşı gəlib düzdür. 1-4. 18. Has to ayrılıb səhvdir. Had to yanaşı gəlib düzdür. Had to ayrılıb səhvdir. Have to yanaşı gəlib düzdür. Hamısında eyni qaydadır. 19. Ayrılıbsa səhvdir, yanaşı gəlibsə düzdür. Yenə ayrılıb səhvdir, yanaşı gəlib düzdür. Cavab 2-4. 20-də had to ayrılıb səhvdir. 2-də have to ayrılıb səhvdir. 3-də could həmişə modal feildir. Ona elə də diqqət etməyə ehtiyac yoxdur. 4-cüsündə has to yanaşı gəlib düzdür. 3-nə 4. 21-də could var. Bu həmişə modaldır. 2-də has-in to-su ayrılıb səhvdir. 3-də have to yanaşıdır düzdür. 4-də isə had-lə to ayrılıb səhvdir. Cavab 1-3. 22-də have to ayrılıb səhvdir. Yanaşı gəlibsə düzdür. Needn't inkarı özü ilə düzəlibsə düzdür. Have to-dan ayrılıbsa səhvdir. Cavab 2-3. 23-də have to ayrılıb. İkincisində yenə have to ayrılıb. 3-də needn't inkarı özü ilə düzəlib düzdür. 4-də have to yanaşıdır düzdür. 3-lə 4. 24-də has to yanaşı düzdür. Have to ayrılıbsa səhvdir. 3-də needn't inkarı özü ilə düzəlib düzdür. 4-də have-lə to ayrılıb səhvdir. 1-3. 25-də have to yanaşı gəlib düzdür. 2-də have to ayrılıb səhvdir. 3-də needn't inkarı özü ilə düzəlib düzdür. 4-də isə has to ayrılıbsa səhvdir. 1-3. 26-da have to ayrılıb səhvdir. 2-də needn't inkarı özü ilə düzəlib düzdür. 3-də have to yanaşı gəlib düzdür. 4-də isə has to ayrılıb deyə səhvdir. 2-3. Davam edirik. 27-də have to ayrılıb səhvdir. Needn't inkarı özü ilədir, düzdür. Have to ayrılıb səhvdir. Have to yanaşıdır, düzdür. 2 və 4. 28-də has to ayrılıb araya not girib səhvdir. Bir variantında needn't-dan sonra to gəlməz səhvdir. C variantında has to araya not girib səhvdir. D variantında have to ayrılıb səhvdir. Needn't inkarı özü ilə düzəlib düzdür. 29-da have to yanaşıdır düzdür. 2-də have to yanaşı düzdür.
Needed'dan sonra to gelmez. Dördüncüdə won't be able həmişə modal feildir, düzdür. 5-də isə have to ayrılıb deyə səhvdir. Doğru cavab 1, 2 və 4. Və üçüncüdə have to yanaşı gəlib düzdür. 2-də have-lə to ayrılıb səhvdir. 3-də won't be able to həmişə modaldır. 4-də won't have to, bu da modaldır. 5-də isə needn't-dan sonra to gələ bilməz. Doğru cavab 1, 3 və 4. Bu qədər sadə. Keçək bir də baxaq qaydalarımıza. Deməli, bu testi eləmək üçün bizə cəmi 3 qayda lazım oldu. Birinci qayda. Sual və inkarda need, do, did, does-dan istifadə eləmir. Need-in sual və inkarı özü ilə düzəlir. O biri qayda. Diqqət eləmək lazımdır ki, modal fail olması üçün have to yalnız bitişik gələ bilər. Parçalanmamalıdır. Araya heç bir söz, hətta not belə daxil olmamalıdır. Bu qədər. Ümid edirəm ki, faydalı olar. Sualınız varsa yaza bilərsiniz. Hələlik, sağ olun.